Talış diyarının görkemli şəxsləri. Mir Mustafa Xan, Talış Xanı, 1786-1814. Rusiya İmperator Ordusunun artilleri generalı, Azərbaycan Xalq Cumhuriyyətinin hərbi naziri Səməd bəy Mehmandarov. Mir Əsgər Xan Talışınski, görkəmli ictimai xadim, Talışxanovlar nəslinin parlaq nümayəndəsi, hüquqşünas, xeyriyyəçi. İki dəfə Sovet İttifaqı qəhrəmanı, general-mayor Həzi Aslanov. Sosialist əmək qəhrəmanı, 5 çağırış Azərbaycan seri Ali Sovetinin deputatı Solmaz Əliyev. Mir Haşım Talışlı, filologiya elmlər doktoru. Zaur Rızayev, Azərbaycan Silahlı Qüvvələrinin generalı. Hüseyin Ağa Sadıqov, Azərbaycan Xarici İşlər Naziri, 1988-1992 illər. Südeyev Rəhimov, Hidrotexnik Meliorasiya Mühəndisi. Mir Məmməd Cavadzadə, Akademik. Məmməd Sadıq Abdullayev, Anatom, Histolog, Tip Elmlər Doktoru. Profesör, əməkdar, elm xadimi, Şəkər Aslan, şair, dramaturg, jurnalist, Azərbaycan Yazıçılar Birliyi üzvü, Azərbaycan Jurnalistlər Birliyinin Qızıl Qələm mükafatının laureatı, Kamil Nəcəbzadə, quruluşçu kino rəssamı, esseri əməkdar rəssamı, Azərbaycanın xalq rəssamı, iki dəfə dövlət mükafat laureatı, Əbdül Qasımov, Azərbaycanın tanınmış hidrobiolog alimi, Mirbaba Babayev, fizika-riyaziyyat elmləri doktoru. Nazir Əliyev, Azərbaycan Respublikasının əməkdar artisti. Əzzağa Talışınski, tip elmlər doktoru, profesor. Yaşar Rızayev, filologi üzrə fəlsəfə doktoru, Azərbaycan Yazıçılar Birliyinin üzvü. Həbib Səfərov, şair. Gülağa Məmmədov, Azərbaycan esseri, xalq artisti. Münəvvər Kələntərli, esseri dövlət mükafatı laureatı, əməkdar artist. Fərman Quliyev, kənd təsərrüfat elmləri doktoru, professor.